Salam mısın hemen İsmail Əliyev. Minecraft oyununda yeni bölümümüzdə hələ ki yeni kanal açmışam. Bu kanalın adı AZ oyundur. Yəni yeni videoya baxdığınız kanaldır. Minecraft oyununda yeni dünya yaradıb həmin dünyada bir gün keçirmək. Bəli dostlar, yeni dünya yaradırıq. Dostlar, bunun davamı da gələcək. Hələ ki sezon 1, bölüm 1-dir. Minecraft'da survival. Bu da normal. Bu da var. Bu da var. Bu da var. Bunları düzəldək. Bunları operatör eləyək. Aşağılara gedəndə Bunlar qalsın. Həh, envanteri də saxla. Həli. Həli, envanteri saxla. Avtomatik yenidən anadolanma. Koordinat, həh, koordinatları da göstər. Dünyamızın adını da nə qoyaq? Dünyamızın adını, hamısı böyüklə. AZ oyun dünyası. Hamısı böyle AZ oyun. Ve dünyamızı yaratıklar. Başlayırıq. Sonra dünyamıza girene kadar hala ki videonu dayandırmalı olacağım. Çünkü bildiğiniz gibi Minecraft'da biraz gez gelir. Ona göre de hala gözleyeyim beni. Bəli əziz dostlar, oyunumuza devam edirik. Sandık. Doldur. Burada yaxşı yer tapaq, meşədən zaten. Heh, tapdıq. Gidelim şəkilsək. Dostlar, bunun bölümlərin gəlməyini istəyirsinizsə, videomuza like atmağı unutmayın. Yenə də deyirəm. Videomuza like atmağı unutmayın və kanalımıza hələ də abunə deyilsinizsə, kanalımıza abunə olmağı unutmayın ki, yeni videolar gələndə xəbərdar olasınız. Yoxsa yəni xəbərdar olmuşsunuz da sizə mesajım. Abunə olmuşsunuz. Lap mesaj gəlməsini istəyirsinizsə bildirimləri aça bilərsiniz. İstəyirsinizsə ki YouTube'a girəndə görəsiniz, bir də mesaj gəlib telefonunuzu narahat eləməsin. Onda bildirimləri bağlayıb abunə ola bilərsiniz. Yəni abunə olmasanız qeyri mümkündür ki sizə video gəlsin. Onda yeni bölümləri gələcək. Bir də nəyi öyrənmək istəyirsinizsə yorumlardan yaza bilərsiniz. Gələn bölümlərdə göstərə bilərəm. Gələn bölümlərdə inşallah. Nə qədər oldu? 13 dəfə. Biraz zilliyə, birazdan axşam düşəcək. Bəli dostlar, hələlik 13 dənə var. Bunları da kəsək. Oha! Sən haradan gəldin? Sən bir ətvi. Ət çıxmadı. Nə edirəm mən bu gətirib atmışsınız yanıma. Bura baltamın canı getdi. Allah bəli olsa versin. Sonrası ətindən, dəridən zırhsaq güzəldər. Heyb yoxdur. Gələn bölümümüzdə yəqin ki qarşımıza inəkdən ətdən çıxacaq. Qadilində çıxacaq. Onun başından başlayaq. Aşağılara doğru. Qaz. Bizim çıxma yöntəmimizə bax. Biz buradan niyə əziyyət çəkirik? Bəli dostlar, alma topdum. Qənimət. Götürdü almanı. Yəni meşə çoxdur.
Oha. Bu arada harat. Muadan diyeceydim ki düştüm içine. Şahit oldum nerede bura. Bura bağlamaq lazımdı tezliyle. Gece. Gece onu buranın mənzərəsinə tərdi. Əməlli yer tapaq. Bura nədir? Bir dəfə bəs eləmişəm beləncinə. Dünya oluşumunu ayarlamamışam. Getmişəm bir dənə villalar, evlər, zatlar dişmişəm. Birinci dəfə zombilərlə hamısı öldürmüşəm. İkinci dəfə indi zor modunda oynayıram da. O birisi kanalımda. Daha o kanaldan keçdim kanala. Hə, zor modunda oynayıram. Villa, evlər, zatlar. Nə qədər ev dişmişəm? 5-6 dənə ev dişmişəm. Gəldi zombi öldürdü. Elə bir ki, məsələn deyim, mən burada şey olub, başlayıb oyun. Getmişəm, nə bilim, bundan 100 km, 200 km uzaqda ev dişmişəm. İndi ölmüşəm, oranı tapmıram. O boyda dünyada Minecraft'da balaca bir yerdə ölçü ya da qutaran bir xəritədə ölçü axtar kafasına. İndi oranı tapmıram. Elə hər şeyə başladım başdan. Əsəbləşdim, Minecraft'da adı sildim. Sonradan 16-cı versiyon çıxdı. Sonra 16-cı yüklədim. Yani heç nə sonra başladım 16-cı eləməyə. Ama bir ara ondan əsəbləşmişdim. Hələ də 16-da biraz donmalar var. Mənim də oynadığım 14-63-dir. 14-63 deyəsə neçəni? 14-63 deyəm. Hə, axır 14-dir. 16-da donmalar var idi. Tez-tez donurdu. Ona görə sildim 16-nı. Bunu yüklədim. Əzizləyicilər. Ha, bu nəm 21 idi, düşdü 13-ə. Bilmirəm niyə. Bir günün içində yozdu. Hələ mən indi baxırsınız, 2 gündür də asmışam kanala. Kanala 2 gün basmışam. Abunəm 21 idi, düşdü 13. Bilmirəm niyə. İndi inşallah bu videomda kanalıma abunə olarsınız, biraz dəstək olarsınız. Başqa oyunlarına videolar gələr. Şərhlərə yazarsınız ki, İsmail, mənim tanışı da yəqin ki, İsmail Əliyev. Şərhlərə yazarsınız ki, İsmail, məsələn, PUBG oyunu istəyirir, ya Free Fire. Ya bu hansısa başqa oyun. Nə bilim, Pro Shooter'dan zaten hansı oyundan istəyirsiniz. Yükləyib, sunucam, oynayıb. Bölüm çəkərəm. Bu elə birinci bölümdür. Yəni elə bilmiyorum ki, bu elə bəyələr qutardı. Bəs bu da. Hə. Düşmə, madara düşmüşdük. Hə, hələ ki evimizi tikəyik. Bir dəqiqə gözlüyün ayarları dəyişim. Gəlirəm. Dəqiqə gözləyin. Bəli dostlar. Bir dəqiqə. Bəli, əziz dostlar, videomuza davam edirik, təbii ki, videomuza davam edirik və sizlərə indidən sizə bir şərt qoyuram. Əgər 3 gün bu videonu qoyuram, 3 gün vaxt qoyuram, 3 gün içərisində abunəm, bilirsiniz ki, obrisi səhifəmi baxanlar indi bilirlər ki, burada 7 dənə dünyam var, obrisi səhifəmdə də videolar çəkmişəm, 7 dənə dünyam var, 7-sinin içində də nə bilim kəndlər, evlər, villalar tikmişəm, kəndləri də tapmışam, kəndlərlə yağmalamışam, kəndçilərlə zadla əhəlləşdirmişəm, kəndçiləri əhəlləşdirmək də var da, əkib eləyirlər. Nəm tarlalarım zadım var, o videolarıma baxanlar bilirlər ki, 3 mərtəbə bir dənə tarlalı yer tikmişdim, 3 mərtəbə. Su sistemi zadı, 6 torpaqdan burada prosto. Yəni ki, 3 dənə susə bilənsə yer düzəldirsən, bir dənə də altından su axmaq üçün yer düzəlirsən, qırağından, so. Ortasında tarlanan işləm siyo. Hə, sözüm onda da öl. Bu videoya, əgər 3 gün içərisində dedim ki, abunəmiz 20 abunə olsa, o zaman dünyalarımdan birini siləcəm. Dünyalarımdan birini siləcəm. Hələ ki, ən az evim olan dünyanı siləcəm. Ən az evim olan dünyada da 6-7 dənə evim var. Ən çox evim olan dünyada o gün biri idi, 32 dənə evim var. Ona görə elə çox yer tuturuq. Bir dənə dünyam mənim 50 MB, 55 MB yer tutur evlərə görə.
O ən az evim olan dünya 5-6 dənə evim var. Özdə bir mərtəbəli öyle yaşam mərtəbəli evlərdir. İnşallah qismət olsun 20 abunə olaq. Onda görərsiniz həmin evi, həmin dünyanı siləcək keçsin. Hə dostlar günümüz qutarır. Bir dəqiqə vaxtımız da qutaracaq. Ona görə də keçirik evimizi dikməyə. Baxın. Yəni 4 stakı bizə bəsdir. Hələlik 4 stak adi taxtadan eləyək. Evimizi dikək, qutaraq. Balaca bir ev dikəcəm. Bir sığınacaq kimi, yəni ev olmayacaq. Balaca bir daxma, sığınacaq kimi bir yer olacaq. Ona görə də az bir yer tutacaq. Balaca bir yer tutacaq. Yəni öz evim haqqında düşüncələrinizi də yaza bilərsiniz yorumlarda. Bir dəqiqə. Bura keçirtmədim, əsas yeri keçirtmədim. Baxın. 1 stak, 2 stak, 3 stak, 4 stak. Hə, 4 stak. 4 stak bunlardan olmalıdır ki, biz yerimizi düzəldə bilək, bəli. 4 stak bunlardan olmalıdır. Oh, creeper. 3 4 5 6 7 1 2 3 4 5 6 7 8 Buradan 2 dənə qapı yeri. Bu arxa qapı olacaq. Meşə tərəfə. O birisi də dəniz tərəfə. Dəqiqə. 1 2 3 2. Qapımızın yeri hazır. 4 dənə hündürlüyü olacaq da. 4 dənə hələ ki. 2 3 3 dənə qoyduq üstünə. Beləsini eləyirik. Qıraqlarından balaca yerlər qoyacağım. Sonra gətirəcəm qumlardan yıxıb düzəldəcəm birimiz. Gərək edəyəm. Soba düzəltmək üçün daş dəyəyəm. Daş yıxmasan ki soban olsun. Sobada da əridirsən qumları. Ora kömür də lazımdır. Hey, hələ çox işimiz var bu dünyada. Bu ilə qutarmır ki. O ilə qutarsaydı. 1 2 3 1. Hər yeri bağlayıram ki, indi şuşa qoyunam. Dur, şuşadan çölə baxmayacağım ki. Şey de, bir vaxt da yok. Bölümümüz bir dəqiqə qutaracaq. Bunu özümüz eləməliyik. Görməliyik bu işləri biz. Biz bunu yerinə yetirməliyik. Bunu eləməliyik ki, bəs. Olsun da. Evet abi. Olmamalı diye bunlar böyle. Çak. Düzeldirik. Ben yine de deyirəm kanalımıza hələ abunə deyilsinizsə abunə olmağı unutmayın. Abunə olmağı unutmayın. Kanalımıza hələ abunə deyilsinizsə. Bir de YouTube'da bir tane video araştırdım. Recep Tayyip Erdoğan deyip ki TikTok'u, YouTube'u bir de Instagram'ı bağlayacaklar. Video araştırdım. Bilmiyorum, indi o videoda yalandan bağlasalar yoksa da oradan değil. Eşe bağlasalar battıq. Düşünün bir tane 2 günde bir tane YouTube sayfası asıl ki onu da getirip bağlasınlar YouTube'u. Bağlar ortada. Yani şey olmaz. Eşitliyimə görə ha. Üstünü de bağlayaq tez. Işıq da yoxdur bunun içində nətər qalacaq. Gedək qoyun tükün, qoyun götürək, öldürək qoyun. O birisi dünyamda məndə başlı qoyunları zat da saxlamışam. Buğda tutursan əlində qoyun gəlir dalınca. Saxlayırsan buğdan əlində gəlirsən keçirdib hasar hörürsən. Qoyun da qalır ortada mal kimi baxır sifətvə. Qoyun kimi baxır elə sifətvə. Sən nə işin götürürsən? Qırağın asanla öyrəndən sonra qoyunu nə bilim 2 bir dənə də qoyun
şey edirsən, sonra hərəsindən bir dənə buğda verirsən, onlar şey, çoxalırlar. Sonra qayçı alırsan, dəmirdən qayçı düzəldirsən. Ondan sonra da, baxın dostlar, elə görünüşü yaxşı olmasa da, özümüzə görə biz də yer düzəltmişik də yani. Biz də özümə görə, özümüzə görə bir yiyəcəm. Bu üçüncə də verstakımızı qoyaq. Verstakımızın içindən birinci sandıq düzəldirik, iki dənə. Mütləq, olmazsa olmazımız. Sandıqara getdim, dört dənə sandıq düzəltdim. İkisini bura qoyuruq. İkisini bura qoyuruq. Və giririk verstakı təzdənlə. Qapı. 3-6 qapı. Bax, bunu belə qoyuruq. İndi bax, sonra bunu da çıxırıq. Belə qoyuruq. Hə, indi tam güvəndik. Giririk təzdən verstaka. Verstaka da qoydum mən. Verstaka girdik. Nə düzəldək, nə düzəldək, nə düzəldək. Nə düzəldək? Nə düzəldə bilərik o bir şey? Ağacdaq əşəyi də boş-boşuna niyə deyənlər? Elə yoxdur. Hə, balta, təbii ki. İki dənə balta düzəltdik. Biraz bundan. 10 dənə balta düzəldək ki. 10 dənə balta. 2 dənə kazma. 10 dənə bu 8 dənə balta. 1 dənə kazma. 1 dənə bundan. Yox, o şeydən lazımdır. Lapatkadan lazımdır, beldən lazımdır. Amma bu əkin eləmək üçün lazımdır. O çox önəmli, ən önəmli şeylərdən biri budur. Düz deyəndə insanlar buna önəm vermirlər. Sonra əkin elə də lazım olan şeydir. Axı nə qarsa buradan çörəyə döndərsən də. Nə lazımdır? Bu qılınc. Ayda. Ay, yerimiz qalıb. Az qalıb zırhımızı düzəltmək. Demə bayaq verilmiş, yerək deyəməyəm. Silahlarımızdan bəzilərini keçirdək bura. Baxalım. Bunlardan bəzilərini keçirdək. Bu boş şeydir, mən bunları əkmək üçün istifadə edəcəm. İndi də bunları nəyə verilmişəm? Balıq, balığı neydirəm mən? Uzaqbaşı pişirib yemək eləyəcəm mən. İstəmirəm mən. Hamısını qoyaq bura, sonra təzdən qaytaracaq dostlar yerinə. Bəli dostlar. Yəqin ki 20 dəqiqəliyində videonun sonuna. Yəni torpaq lazım olmayacaq, hər yerimiz torpaqdır. Bu da lazım olmayacaq, bu da lazım olmayacaq, bu da lazım olmayacaq. Bunu zırh düzəldən də götürərik, göbələk neynirik. Yemək lazımdır ölərək bizə. Bunu qoyaq bura, bu qapıdan da işlətdik, daha qapı lazımdır. Taxtalarımız 11 dənə taxtanı keçir bu izə bu. Qaldı burada belə. Keçirik içərdən də. Bax, bu zombilərdən qorunmaq üçün olmazsa olmazımız. Qılınc. Daşımız yox deyə daşdan düzəldəmirik, palit eləmirik. Hələlik bir şeydən düzəldək. Wood planks-dan düzəldək. Adi taxtadan. Evimizin üstünü örtməyəcəm dostlar. Sonuçta survival oynayırıq, yəni lazım özü üçün. Hə, biz səhər-səhər başlayır. Evimizin vidindən yoxdur da. Bax, onun gələn dəfəyə baxın, buraların hamısını bax. Buraların hamısını götürəcəm, şüfe eləyəcəm. Gələn dəfəyə, buranı da bu yüzdən. Götürəcəm, hamısını şüfe eləyəcəm, bir də əməlli vid üçün yetişəcəm. Bu evimiz elə ki, bizim iqamətçahımızdır, bu ev deyil. Yükümüzü, zadımızı, nə bilim, lazım olmayan şeyləri qoymaq üçündür. Baxın, dostlar, beləncini eləyəcək, buradan beləncini yerinə yetirmək üçün. Bu yerin indi hamısı qazılacaq da bunlar. Bax, buralar qazılacaq, buralar. Ot, yaşıl rəng gördüyüz bu evin içində hər yer. Bizə lazım olacaq, bundan nəsə çıxar bəlkə. Heç nə düşmədi, baxdığımıza bax. Hə, bu evin içində yaşıl gördüyüz hər yer. Bax, buradan tutmuş, deyə baba, o başa qədər. Hamısı qazılacaq. Yerə, deyə bax, onda əlimdə tutduğum taxtadan döşənləcək, baxın. Əlimdə tutduğum taxtadan döşənləcək ki, evimizin yeri biraz bitti görsənizə.
torpağın üstünde ev olur. Yesin ki yerin taşdan deremedik. Siz demesin ki fundament üstünde çıbı önünde de evi. Ha. Vallahi sonra gidecek bunları kıracak. Kaşe kaşe getirecek. Bəli dostlar, bir videomuzun da sonuna gəldik. Yenə də deyirəm, belə videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Bir də ki, yenə də deyim, hər kanalımızda 30-cu abunə Instagram səhifəsi, mənim Instagramda yəqin ki, tanıyırsınız ya da tanımırsınız. Player 18980 3000-dən 3000-ə qədər takipçim var. Yəni, hər nə, özüm yazacağım, indi sizə Instagram səhifəsi verəm. 30-cu takipçimin Instagram səhifəsini öz Instagram səhifəmdə reklam eləyəcəm. Bir gün müddətində. Bir gün müddətində 30-cu burada abunəvin orada reklam eləyəm. Bir də Instagramda hər 100 takipçim. 2000 takipçidən belə bir kampaniya başladıq ki, 2000 takipçidən etibarən hər 100 takipçimizə müəyyən hədiyyələr təqdim olunacaq. Bir də storymizdə Story'ni bir sözden adı hikayə. Orada reklam olunacaq həmin adamın səhifəsi. 114 takipçili səhifəni bir gün reklam elədik. Sabahsı gün girdik 312 takipçiydi. Sabahsı günə, sabahsı gün deyəndə axşam saat 9-da qoyduq reklamı. Səhər-səhər saat 9-da girdik. Səhifəsinə 312 takipçiydi. İndi görə o axşam 9-da girdik. Ya bir gün müddətində storymiz nə vaxt yığışdırılsə, o vaxta qədər reklam olunur. Heç bir qarşılıq falan güdmürük. Takipdən çıxanların da hamısı öz bizim səhifəmizdən gələn takipçilərə müraciət olunur ki, həmin adamların takipindən çıxsınlar. Çünki bizim sayəmizdə nə bilim takipçi qazanırlar, nə edirlər, sonra bizim takipimizdən çıxardılar. Yəni ki, bizim o baxmayaraq ki 3000 takipçimiz var, bizim üçün bir takipçi belə önəmlidir. Bizim səhifədən gündə 10 dənə, 5 dənə takipçi çıxır, 70 dənə, 75 dənə də takipçi gəlir. İndi 10 takipçi olmasa bizim səhifəyə deməli 75 takipçi gəlir. 75 takipçi gəlir, 10 takipçi də çıxır deyənə, və ki, bizə gəlir 65 takipçi gündə. Olmur axı, o da yəni hesab verir. Yenə də nəsə başınızı ağrıtmayayım. Videomuza like atmağı, kanalımıza abunə olmağı unutmayın ki, bu hələ sezon 1, bölüm 1 idi. Davamı gəlmək üçün abunə olun. Abunələr də qarşılıqlıdır, bilirsiniz. O birisi səhifəmdə də abunələr qarşılıqlı idi. Sağ olun, salamat qalın, əziz abunələr. Siz də əziz olmaq üçün abunə olun.